Salam dostlar, hər birinizi salamlayıram. Yepyeni bir vlogla yenidən qarşınızdayam. Bu dəfə üzümüzə Mika yaxşı baxdığı üçün yenidən onlara qonaq gedirik. Demək olar ki, ikinci qonaqlığı çəkirəm uca Mika gildə. Bilirəm ki, aranızda vlogları sevənlər həddindən çoxdur. Hamınız yazırsınız ki, makbang videoları gəlsin. Yəni, vlogları daha çox sevdiyinizi bilirəm. Ona görə də qərara aldıq ki, yenidən ikinci qonaqlıq videosunu çəkək. İndi hal-hazırda gəlmişəm Orxanı götürməyə. Yollar probka olduğu üçün Orxan dedi, gəl, hələ ki oturaq evdə, birazdan çıxarıq. Yəni, o yolla ümumiyyətcə girmək mümkün deyil. Düz bir saat ki evimizdən Orxan gilə gəlirəm, hələ indi gəldim, çatdım. Gəl. Liftimiz də çox elə fərli göstərir adamı. Axır ki, bir saatdan sonra hazırlandı, çıxdı. Gedirik Mika gilə. Deyirəm, Orxan axırdı Mika. Narzat da verdi Orxan mənə. Bunlar, görək. Kapının içində deyicilərim. Heç nə olmaz, mənim malım. Bunlar, dünə camat aparıb vermirəm ki. Bunlar mənə çox yaxın insan göndərib, özləri yetişdirir. Geçək nardı. Çox. Bukleti də var idi orada, baxdım bukletinə. Hər bir şey yazılıb. Nə pis göstər, vay, oxan adam bura, vay, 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 vay. Deyirəm, Mik axırda bizi qovacaq. İndi şey, buranı çəkən deyicilər ki, Orxan dodağına pomada vurur. Qulaz. Dodağım. Mik axırda bizi qovacaq ki, bala, bezdim sizdən, bezdim, bezdim. Deyirəm, qovmayacaq bizi Mika, deyirsən axırda. Yox. Niyə ki, yeməyini alırıq, içməyini alırıq. Özümüz də oturub yeyirik də. Azmaz da. Çox azmaz. Yazıq gələ, nə aparırıq elə hamısını da özümüz yeyirik, inanırsınız. O şey qonaqları kimi, nəmləsə qonaqlar olur belə. Gəl Orxan. Saat istəyirsiniz? Saat 9-da işləyər. Ay bala, 9-da işləyər, nədir? 9-da qalır, hə? Vay, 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 vay. Pozma? Hə, o pozma, Rita. Ay cəmat, baxın, Orxana deyirəm ki, nə alır, bax nələr indi yenə şirniyyatlar alıbdır. Nə aparır, hamısını yiyir. Hələ bir arsız kimi o dəfə bunlardan almışıq, bunlardan. Deməli, bir neçə şirniyyatlar alıb, onlarla çay içdik. Gələn dəfə onların evlərinə qonaq gəlir. Ay Mika, soruşmaq bir ayıb olmasın, deyir. O deyir, tort var idi, deyir, gətirmişdi biz, deyir. Onu deyir, neynədün, deyir, hara pardon qoydun. Xalacəyəm ki, deyir, qoydun. Onu deyir, başqa vaxtda saxlamışsan ki, yiyəsən, bizə vermədin. Utanmırsan, Orxan. Mən düz qoydum da, hə? Siz mənə? 5 manat verir misin? Orxan, utanmırsan elə deməyə Mika'ya. Ki yan deyir ki, ver elə hamısını yiyək. Ustarda bir dənə söz var. Sizin ne kadar karmani zeynik verirdim. Ondan utanmak lazım. Onu ustarda deyersen, onu burada demə. Onu ustarda da onu deyersen. Orxan, balıq yerinə gəldik, balıq yerinə gəldik. Hər dəfə inanırsınız, buradan keçəndə deyirəm ki, girib buradan balıq alaq. Mika gildə kartoşka nəyə? Bak bu balıqlar deyirəm, bunların adı nə gedir? Skumbriya, hə, skumbriya da Orxan. Salam. Görün nə gözəl yerdir bura. Balıqlar növbə növ. Bu yazıqlar da diridir. Ay Allah, bundan o vaxtlar alırdıq. Skumbriya deyirəm də mən. Biz elə bir kişi ilə yiyəcəyik də onu kartoşka soyutmasından. Bəli, burada var, baxın. Baxın, balıq. Elə onun yerində skumbriya, o yaxşı skumbriyalardan. Bir dənə skumbriya. Hə, biz bir dənə bundan götürdük, bir dənə də, bu, deyil, çox tatlıdır, çay fareli, görək necə dadır. Deməli, bundan bir dənə də elərdik, deməli, bizdə iki dənə oldu da, skumbriya, Orxan nə deyirsən? Gidəndə özümüzdən götürərik. Deyir, gidəndə özümüzdən deyir, götürüb apararıq onu, qonaqlığa aparırıq. Hə, ay Orxan. Çox sağ olun. Hanı bəs balıqlarımız? Yox, sağ olun. Çox sağ olun. Şu balıqlarımızı da götürdük, gedirik indi. Bunlar piv eləyəcəklər, alkaşlıq eləyəcəklər. Ona görə indi gedirik piv almağa. Oşun, Orxan, balığın birini aparacaqsan evə gidəndə. Yuxarı nə qalar, götürərik də. Nə qalsa götürərik. O sən restoranlarda yiyirsən, sonra deyirsən ki, sushi qalır, takeaway olar eləmək. Heç vaq eləməmişəm, gözün çıxsın. Birincisi eləmək ayıbdır. Mən ona pul vermişəm. İkincisi də ki, mən heç vaq eləməmişəm. Elə şey eləməmişəm. Ay, domba göz. Ay, domba göz. Domba gözoviç. Market alışverişini də elədik, market çox doluydu, çəkiliş eləyə bilmədim. Orxan çörəyi dişləyib yiyir, ay millət, görün. Bu da mədəni Orxan, bu da mədəni Orxan. Deyirsiniz, mədənidir. Oh, bir zülüm zülmətlə gəldik. Bazarlıqlar nazarına görək. Mika, Orxan, hamısını giyib çıxacaqsan, hə? Hamısını, bir-bir. Deyir ki, o gün deyir, suşumuzda deyir, qalmışdı Mika. Baxırsansa vloga bil. Deyir, o gün suşumuzda qalmışdı, görəsən Mika deyir, onları neynədir? Gelim deyir, yiyim onları da.
Balığın birini aparacaksın eve. Balığın birini aparacaksın eve. Neyini istemez? Ben kalsa tek kuvvet edeceğim. Ne istiyorsun? Ben kalsa tek kuvvet edeceğim. Ben kimi? Az gözün çıksın, ben eli ilgilenim sen. Geldi, göre başımıza ne gelir? Yani konak perverti değil. O çişti canım, o kapısını ağzına şey koymasın. Migi migi. Mikili. Toy olsun, bayram olsun, hayat firavan olsun. Toy olsun, ne de? Ne canım? Heee, yakışı. Çek, çek mi de? Yok, sahbasını takmayacağım. Ne, neyle sen? Navayga. Orhan Serden beni Mika öldürürdü. Niye? Ki Mika 3 tane kartoşka asıp yazıp gönderdi kartoşka asıp diye. 7 tane. Eze pis eləmsin. Ben dedim axı soy. Yo, soyunda yaxşı olur. Orhan içində de duz atıyor. Ben böyle sevmem soyanda. Yo, ben nabuk belə konuşturam. Onda qar kim olur? Yo, yo, belə geçeyim. Beni niye çekirsin qarın gündə ya? Hə, yaxşı, sen çekmeyin. Şirinsən. Şirinsən. Olsun, kapını açmadı ki şeysiz. Şey ama. Kovası var idi, belki gidene kaytara. Nedi? Kovası var idi, belki gidene magazine kaytara. Kaytara, yaxşı değil, üzerine kadar kovalar var. Kaytara olsun bunları. Red Bull'a bir tane aldı, ha? Yok, onu bez. He, ucu düzüb bura. Sağ ol, seni Mika koş ol ya. Doğrudan Mika hemşe yiymişsin, sen hoşlanmışsan. Belə bağlı, slotka. Hmm. Ağzıma gelen danışma. Orhan, ne iş görsen? Heç ne, gelip burada neyse çarxalayır. Doğrudan yine ne başlamışsan çarxalamadan? Yolda çöreği de ağzından dişleyirdi. Gözü çıkmış. Çok tatlı balık. Burada bir tane balık var Mika. Dedi o çok tatlıdır. Balaca tike. Ben bunun başını yedirir, ölmərəm. Yok, şey, o yedir de. Sen onun başını yoklayır. Her şeyini istiyordu ölen adam dörsün. Elə bir vidde fasonda adamdı bu. Ben de bunu tercih ederim. Mika'nı sen. İş gücardı. İş gücardı. Ağzına gelen danışır Mika. Nedir? İş gücardı. Ben de bakalım bunun tadına görürüm ne kadar. Hah, el yüzü balıklı balıklı ne bilin benim ebellerime. Patlatamam sizin ikinizi be. Bunun benim ebellerime. Üstte süt nervi. Koyarım hiç denemem. Nasıl vurma işine. Nece? Vurma işine. Eser Mika. Neyin Rohan? Aoşer. Haa, çekir bu da. Ne ağzımızın danışını, bir şey değil. Orhan deyir ki, elvi deyir, yalayıp ağzına deyir, vurup sonra kabağıma yemeği getirirsen, ne olacak? Ben böyle şeyler kabul edemem. Onu evinde yersen uca, nece dedin Mika? Hey. Süremiz. Ben sen çok bu değil ama. Özgüz yıkıştırın. Bu niye su verdi ki? Bunun suyu umur da ha. Aha, ne? Yo. Balık. Ada yağla sirke katmışım ona. Balığa. Ha. Bu balığa. Ha. Haçan kattın? İndi. Ay Mika, balığa sirke kim katır? Gel sen sen. Çekirsen ha. He. Ağzı uzun da bir yoktu. Tattı. Kuşinka. Kuşinka. Yapışalım sen şundan ha. Gire. Ya bak, pardon pardon çekmeyeceğim. Çekici. Sözler çekici. O bir sana mı? O bir sana mı? Hansı balı? İyi gidi be çüde. Yok Mika. Bir tane de var idi. Çıkılı balık var idi. Saklayıp onu şey gelende açacak. Kim gelende? Bu boyuna 20. Bu aşın altına koyulan balıktı. Allah. Biz Allah'tı ha. Bu pişmeli değil. Bu kavgacıyla. Allah. Çıkılı balık var dedi ki bu deyip çok tatlı balıktı. Sen gidemez, sen de gidesin, ben kaydım bu Gibbon görmeyeceğim. Ne diyeceksin sen? Gibbon görmeyeceğim. Tort yerine bir yeri, oğlan deyir, yiyir mallarımızı deyir, vermir bize. Çok tatlı da. Yani bugün beni oradan çekmir de. Yok yok, sen oradan çekmir. Kulak as, dedin bunun içine tek katmışsan balığın içine iki taşın arasında. Sirke ile yağ. Zeytun yağı. Sirkeyle zeytun yağı katıp. Ben ama bunu içmemiştim. Ben Allah de içmemişim. Çünkü onun özü yağlı da mı Mika? Yok, ağzıda gelen danışmıyor burada. Hətələ belən danışmayaq. Şefengel söhbət de eləməyin. Bəs ne oldu, şey yiyirdin, içirdin, içki. Ne içki? Zibil qabıdır.
İnanırsan her defa buradan keçirir, sen evin yanından da. Vay vay, insanı ulaşırlar uşaqlar mənim. Her defa görürüm, deyirəm Maruxan, bir gün kartoşka soyutması. Az niyə demirsiniz bəz mənə? Kartoşka soyutması eləsin, Mika. Aha. Yer. Hə, orada da mənə düşünmüşsünüz. Nasıl, zəngini götürmədi Orxan sənin. Neyimi? Kim? Mika. Deyir ki, bir saat şəhərdə səni gözləmişik. Hiç olmasın yaz ki uşağı vermeyi göstermeyin, alınmadı. Yalan danışın uşağı. Dün annelerim Mika bize dedi ki şeydi. Gözlüğün şehirde gece saat 1'di. Gözlüğün şehirde ben gelirim. O 1 oldu 2 gelmedi. Aferin 8'ler. Bence o modda uşağı ikizliği modundaydın. Mesela ikizliği verdi beyni ve. Yok olmaz ama. Her şey demedim görüşürüm. İndi görüşmürüm. İndi ben istiyorum. İkinci defa görüşürüm. Kurtararam seninle. Hı-hı. Kamera sönerden sonra sen saçından yapışabilirim ama. Saçı boşu yolu batabilirim sana bir yana. Xarab balıqları veriblər size ye. Dur buranı. Tamam. Xarab değil. Xarab değil. 2010-cu ilde vaxtı kurtarır. Balıq belə olmur. Balıq. İçindeki incik ingredientlerle insana gel demeldi. Sen katardın da o ingredientler içine. Ağzıma gelen mersem olmuyor falan. Ve kaçmışam da önce yiyirsiniz. Canlarım valla. Sizi böyle görürüm, kol kanatlandıram. Niye? Şu kartuşka da tatlı ya. Ne içine girme. Neyle ağzımın içine girme, ağzımın içine sokma. Hey, bas bayrağı. Orxan necədir dadı? Yaxşıdır, kartuşka biraz pisdir, qar kimidir. Mika səhərdən deyir kartuşka dadlıdır. Başa düşmədim. Anne, kim kartuşkan xoşuna? Yarışın, tamaşa. Qar kimidir. Mən onu bilirim, sən onu söyle. Sağlar, komentariyalar yazın bizə. Ne yazsınlar? Alpara komandasına qalib gəlməli. O vaxtlar oldu. Seva, Ulya, Nigo, davay. Harika. Koca almırsan ey ama. İllere meydan okuyorsan bazı adamların acığına. Dedim kartuşkanı soy. Mənim kokan belə tatlıdır. Qar kimi de axı. Bu da mənim tabağım. Kartuş tabağım da. Tabak demirlər. Mənim bak soyanda göre ne olacaktı ki? Onda qar kimi olmur. Soş ne olur. İçine de dost tökürsən. Yapışacağım ben de yakamda. Yapış ondan Mika yapış. Oha soğan istiyirdin, özü öldürür ki Mika soğan nesi iyi de. Soğutma kartuşka, çok tatlıdır Mika, ellerine sağlık. Hadi bilirəm de. Yemeği yalan edeyim. Bu da kilka, pivə içeceksen Mika? Yok. Bəs sen Oxan? Bu gizlədi, mən qorxan istəyim. Ne gizlədmiş ha? Pivə. Deyir ne alırıq gizlədir deyir, xanım zekli vermir bizə yemeğe. Yazıq Mika yok, alçan öyle şey elədi. Hə, sənin telefonu alacağım elinden de. Hə, vırıfsı. Qoyum yerine. Söndür. Balık yildi, yilmedi. Mən xadiyaka balık koymuram. Mika deyir, mən xadiyaka balık koymayacağım. Hamısını apararsın evizədir. Kloklara yığıb, deyir, aparın evizədir. Veya çörəyə ara qoysan. Tarif etdi. Çörəyə ara qoysan bəs. Apar da. Niye aparım ki çörəyə girsən, çörəyə girsən? Bak, çörəyə bak orada. Yəni, burada da var. Bu balık çok tatlıdır ama elden iğni bir zulümle apardım, bir zulümle apardım. Kolonya, sabun, jıtkı sabun, Bayredo sabunlar, adi sabun. Ne sabunu? Bayredo. Bayredo. Oha jıtkı ile yudum ben. Şahla kadrek için çekmiyorsun. Ne? Çekmiyor kadrek için, hiç ne yoksa. Sonra o olmazın sözler yazdılar bana ki, milyoner söz. Ne siz? Milyoner söz. Kulak az. Orxan sənə bildiğinde 10 baldan neçə verdi? Orxan neçə verdin? 10 baldan 4. İşte. Ne kadar? Zajka fena geldi. 10 baldan 10 bal. Mika. O deyir 4 verirəm. 4 mi ya Orxan? Bu cür sən süpür açıb. Kaçmasın. De... Apar tulla. Vışı klas. Vışı sor. Gede bey kartuşkası. Gördü. Ne? Gede bey kartuşkası. Sen gelir meydan oğlan getirdin, evi getirdin. Bir yığıb ki üstüm başım undu, xəmir yoğururam. Hə, Mika? Xəmir yoğururam. Yarından çıxıb, birincidə qalmışam. Hə? Mika'nı çox yoğurma, sabah pisli olacaq. Çörəyin arasına krem çəkib, yerə qoyam da balıca.
Oha, sən elə söz demədin. Dedin axı. Uşaqlar, bax bu sizindir. Bu sənindir, bu sənindir. Bəs o kimindir? Nə? Olar, iki dənə. O sənindir, bu da... Orxanın. Suyu çox açıq bıraqma, pıl yazır. Ay Allah, Mika bütün gün açan baxıraq xaldeliknin ağzı açıqdır. Deyir, belə olmalıdır, deyir, arada deyir, açıq qoymaq lazımdır, iyisi qoxusu çıxsın. Öyrənim, mən bunları gələcək nəsil üçün eləyirəm hər şeyi. Görbə aparmayacaqsan, hə? Əlimdən gələn. Qabıdakı aman verməz, sıraz yiyən kimi başlayır yumağa, o qədər titizdir. Mən bunları uşaqlar, görmə aparmayacağım, öyrənim bu şeyləri, valla inan səmiyyətlə, öyrənim. Xalcı etmə göstərmək, sonra deyəcəm yenə. Ay Mika, o gün niyə bizə bəs telefon açmadan qoydun bizi küçələrdə? Yadıma gəlmir. Yadıma gəlmir elə bir şey? Yadıma gəlmir. Hə, mən tərəfdən çəkdi, o tərəfdən yaxşıdır. Hardan bu profilin? Bu tərəf? Hə. Amma sən deyib, böyürdən başqa bir cür gözəlsən. Sen paylaşmıyorsan bunu? Spam göndəricəyəm. Ne görmüşsün? Spam. Gör, mən eləyəcəm. Ermənilərə qədər deyəcəm, hamı spam eləyəcəm. Spam? Spam bu nədir? Aa, bu güllər kimindir Mika? İndi görürəm. Sənə gəlib. Nə gözəl. Ömrün güllər qədər olsun. Çox sağ ol, canım. Vloglarda tez-tez gəlib deyirsiniz ki, oy Orxan necə incəsən, necə intelligentsən, ooo bu Orxanı siz tanımırsınız. O afiristliyini, göstəriciyəm, göstəriciyəm hamısını Mika. Nə var, nə yox hamısını qoyucuyuq ortalığa. Mika deyir ki, sabahları gəlirəm deyir, gedirik mola. Orada deyir, bir hokka verəm Orxan, Mika nə olur razı trendlərdə? Altüz. 600, Raymond'ın 2'de bir, olacağı, sen 1'de olacaksın, direktler. Orhan ne lazımdı? Sen ucu koymuşsan değil, koymuşsun karşısına. Bu lazımdı, bu tarafa. O senin evi lazım, onu bana verdi Mika. Sırazı necə de bile donma gözünden arkaya bakıp, götürür, yavaşça çözdü ağzını. Cemaatin evine gel, her evde evden şey götürür. Onu bana hediye verirler, ağzına bakar bir yerine, sumkaya girirsen, oğrusan sen. Yakaladım, en yakışta gördüm. Domba gözünden girirdi sunkama. Ay bu uşağın bitki gözü var, ceyran gözü. Ne? Ceyran adam gözü var. Oha, kurtarma day. Eysan diyor o. Bağla, koy yerine. Cemaat bunu şekillerine parti yapıra sıraki bunun gözüne ne bana? O da tersine mesle çıkıyor. Ama benim adı alınmıyor onun gözü. Gözlerini iyi geçerdi ama. Sen az danış, slavki stol hazırla. Bu da yapıştım saçımdan. Geleceğin de canlı var Mika diyen. Mika indi slatki stol açır. Orkan bir yağdan özünü öldürür. Slatki stol, slatki stol, slatki stol. Bu dağda slatki stol sen Orkan. Mika sen için hazırlayır. Mika keçen bu tortu deyirdi bak. Axtardık tapmadı bunu. Orkan gelmeyip. Gelmeyip. Geçen görsen ama Mika. Yay, qış, yaz, payız qarasan da, ağarmadın da sən. Yəni bunu paylaşmağa padlaprost ya. Hələ bilinmir. Deyir paylaşma ginamını. Montajda mən iştirak eləməliyəm. Nə də? Bütün montajda mən iştirak eləməliyəm həyatım. Yəni ağzı başına orada kadrla qoya bilməzsən. Qapını açmadın da bizə baxaq sənə necəsən. Axşamlardakı yemək yemir Mika və bu ətliliyin hardandı? Ağzı da işləyir. Vallahi nə qədər şon alırsınız. Qurban olun, vallahi əziyyətdən kənardır. Nədir? Əziyyətdən kənar. Astay, nə oldu da? Ooo, hamısını Orxan simişka kimi çıtdaladı. Orxan aparır, sonra özü öldürəcəksən. Şirniyyat getdi, Orxan getdi, ooo, Orxan. Orxan girib, çirib, ha. Orxan, şirniyyat getdi, qoydu oraya. Ooo, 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 ooo,
Oy hoy hoy. Ha, o dəfə bunları tapa bilmirdi Mika. Bunlar deyirlər çox dadlıdır, maraqlıdır. Dadına baxa çox. Baxa çox. Baxa çox da nə? Hop. Adı açıqlar var idi da nə şon açdın içməyə. Necə bacarsan Mika. Koymayacaksan onu. Pod vaprozdu. Vermeyeceksen kadınlara. Yine su atırsan. Ay Allah, ay Allah. Ne çok hoşuma gelen şeydi 100% ona göre saklayabilirsin. Sen bir sen nesen? Bu bir anı. Oralarda. Değil mi Mika buradadır? Ha, buradadır. Allah, Allah sen hoşuma bırakma. Ayet deyim lan. Korktun? Çok pis oldum ben. Ne suyla söndü? Var. Harada? Güldürürsen cemaatı beni. Ama aslında ben böyle değilim. Yalancıdır bu. Sabah. Rating vereceğim Mika sabah. Sen bir sigara çekiliyor. Bu ayıp diye. Olsun. Bulur koy. Bulur koy. Ayıptır. Jack genç. Git geleceği nesle pis örnek ilk. Olay kurabası çıkıyor. Pis örnek ilk. Sabahlar gencim oldu ne yiyeceksin ki sen? Sabah Mika'nı biz tapsak. Ne teşekkürler var Mika'nın. Güzel, güzel göçe. Bu kaktüs korkur ki ölecek. Anı biz de İyi, elədim mən. Dünən getirmişim, ad vermişim ona. Ne adı var? Xiaomi. Ne? Xiaomi. Da ilk Xiaomi koydu adını. Xiaomi. Mənim adım ne? Bilmedim, yar bilmedim, bilmedim. Şu adı yürü sana yaxa vermişsin ki. Peki bu taktik atıyorum hala ilə. Ödünme. Ödünme. Dattı da. Necə de dadı Orxan? Bunlar neşeye gelirler ki? Baha gelirler. Ya böyle mi kuş? Neçə olacak Seymur? Plasmas kabının içine girer. Mənim kabağıma ne? Bir tarafı koyuyorlar, ne bıçak koyuyorlar. Mən özüm özümə koydum. Sen bu kaşığı gözü oynadı oynadı bugün çok danışmış sana. Elle yiyirəm. İşte bu. İşte benim hikayem. Bayağı zeyvamışam ki. Ve ne var? Dünem ki gel bize. Nece bakacaksan yüzüme ha? Dünem ki ne sıra var? Dün saat 2 idi. Biz çöllerde kalmıştık. Mika bizi avlatmıştı. Her defa demişim. Yine deyirəm. Döndü şeye, o mənzereye bakın. O durumdaki 70 lira göstereyim. Hansına? Güneşin batmağı. Mənzereye bakın. Her yuxudan duranda yeni sözü deyim. Mənzereye bakın. Vallahi inanın səmiyyətimi. Uşaqlar Aypara komandası. Eşk olsun. Olur mu? Gidersen. Ay Allah tortucu yok elədin ya buradan. Televizörde koy vermiş. Fonda musiqi ver ben hayatım. Ey bas bayana. Katür hanım. Size gül verdiler. Sonra beni öldürür. Mika deyir tortları gizlədir. Kaçır. Ünvanını değişir. İki dünyada bir olsa o pulu sen bana vereceksen. Eve gidiyor. Orxan dur pürləngi çay iç. Ah, qardaşım mənim. Mikoş necə çaydı? Pürləngi. Mikoşan. Bırak görək. Dur yenə çay iç. Allah çay iç otur. Nə qədər güldürüblər məni bunlar ikisi də. Orxan nə deyə bilərsən? Heç nə. Pul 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 pul. Sən evə gəl. Elə hər dəfə də gözbə vurursan o pulları. Sən də yoxdur. Yok. Ne yoktu? Çekti. Zekamı da çekti. Niye tut? Koruyup. Özverem sen de. Nadir ben ne yem? Aytekin arkasını. Ne olan kimi çekirem? Kabalığı götür de. Yo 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 hayır. Sen bu vlogu nasıl olmayacaksın? Olmayacaksın. Embargo koyacağım. Ne konuşsa? Embargo. Embargo. Ne diyebilirsin Orhan bu arada? Mika dedi ha. Değilse koyduracak. Ve YouTube şeklinden danışırım ileride. Yollarını bağlattır aram. Yok, Mehmet, bağlattır diyorlar. Nohan bir sene deyir. Deyir Mika koç alıp. Koy gitsin. Botokslanmağa. Sabah gel birinci vlogun bir sesini mənim kosmetoloji xidmətlərdə çek. Hı-hı. Bəzi aynı oyunları edeceğiz. Düzvə. Sonra...
Ben şimdi yıkanın bir günü adı altında paylaşarsam bir kere. Şey, ne çay süzürsen? Pirlengi. Pirlengi değil. Söndür. Ne yiyeyim? Söndür kamera. Söndür. Söndür ben. Sağ ol seni Mika. Diyeceğiz adı olarsan den göre haberimiz olmaz. Orhan gitmeye. Ben bir sene gözüme kabağına gelir. İtler. İtler Allah hakkı doludur. Ne bilirsin belki yoktun da orada itler. Bir sü günü, biz bir sü günü. Sabah yok. Ha, sabah da var, bir sü günü de var. Ha, sabahkiler alınıp biletler, bir tane yer yok. Söndürdü onu. Niye? Gediriyor Jamika. Orhan, itler yine bizi deysen parçalayacak. Korkma, gede göre başımıza ne gelir, ay Mikoş. Həmşe qonaqlıqda, evimin qapısı, bacası, pəncərəsi. Həmşe üzümüzü açıq olsun. Evin her zaman böyle güllü çiçeğli olsun. Her kapı alıram, dərirəm, getirirəm, hamısını başı şəhərdən. Axır vizalaşmaq vaxtıdır, gedirik evdən. Saat içeri sala, buralarda saat yoxdur göstərim. Möhkəm, möhtəşəm iyilər verir. Möhkəm iyilər verir. İnanın, hamısı. Kutqamı da ver, Mikoş, kutqamı da ver. Dərirəm, getirirəm, qoyuram. Dər getir. Mikoşa yemeğe getmişti. Balık elimize verir. Ha, apart. İndi pişirdim hamısını. Evet. Qeynettim gələ. Gəl, qeynettim. Aldığımız balıqları, yemeğleri geri abratını qaytarır. Deyir, mən xalacı yenikmə incimin, onu qoymaram. İki dənə turşu xiyar qoymuşam sənə. Çünki iki dənə badımcan. Yemeğe. Ha, qutarım o. Mika saat neçədi salla. Bir dənə telefonu göstər. Saatın yoxdur buralarda. Bu 6 iş. Telefonunu göstər. 6 nədir? Telefon deyir, son üstündədir. Göstərsən Allah, sağda baxsınlar, biz saat 9-dan buradayıq da, yox, 9-un yarısına zaddan. Gəlib, həvər edirsiniz mən evdə. Vay, vay, vay. Yorulmuşam adresimi dəyişməkdən. Ne? Taxışıb gizlənirəm sizin əlinizdən. Ünvanımı tapırıq. Gələndə tak tak eləyir maşrumuz, gələndə deyək. Kartof, soğan, balıq, yığmışıq. Bunu açmağını verir, mən bunu açmağını çırdı. Çırdı da, çırdı, qoydu ora. Bu açdı da, mən açı bilmədim, buna verir. Mən heç açdım oğlum ikazını. Sən ko işdin, sən elə salır, mütdaşır. Sabahları inşallah görüşürük, ikinci vlog gəlir. O birisi anonsu ver. Paylaşılmayacaq, birinci elə olacaq, söhb olmayacaq. Anonsu ver, harada? Yavaş, yıxılarsan, deyirsən, ağzı uzadan qırlar. Gənci mola geyicik, amma parkurlar adıyla onu paylaşacaq. Niyə? Gənci mola adına niyə paylaşmışsan? Cəmatın özümüzü göstərək edəriz. Orada şov edəcəksən. Mən sən üçün, Məhdi işləyirəm, Targov Məhdi, mən belə gecə çək. Sağ olun da. Ay bala, mən baxdım patates. Yavaş ol. Yavaş ol. Qorxuram. Qurban olum. Şey, ülkeyicdi, qonşular şikayət edirlər sizdən. İki dənə əxlaqsız gəlirlər, qaçırlar, qaçışdırırlar, binanı gedirlər. Böyük bina deyil bura. Böyük yerdi. Kristal birdi. Lift də çəkəsin. Nəyi çəkin? İlk yerdə çəkərsən, deyir. Git də dərsən. Qarxırıq sənin çınaradan. Qarxırıq sənin çınaradan. Ayaqqabıların başqa cür gözəldir. Ayaqlar da masaj edir. Onun içində yumru-yumru şeylər var. Sağ ol. Oldu. Görüşürüz. Orxan Aydoğlu, itlər bizi gözləyir. Sürpriz itlər. Qorxursan. Aha. Dın dın dın. Dın dın. Dın dın dın. Aldırlarımızı da parıq özümüz. Gelik. Uşuz. Artıq çıxmışıq yola. Orxan qorxur ki, yenə itlərə rast gələrik. Hə, Orxan? Qaranlıq küçə ilə gedirik. Baxaq görək. İt patrulqalarımız ortadır yenə. Mən düzü qorxmuram. Amma Orxan qorxur. Baxaq görək, başımıza nə gəlir. Orxan, qorxursan? Deyir, şotkadan çıxmışdılar. Burdan. Deyir, burdan çıxmışdılar. Nədir? Yoxdular, yox. Tez min. Axır ki, sağ salamat mindiyi maşına Orxanla. Orxan, nə deməkçisən? İşlə, nə deyəcəm? Yaxşı ki, icraf yox idi. Bağlanışı bəlkə bir yerdə eləyək. Nəsədir də? İkinci hissəni çəkmirsən, bəs molda? Yox, o molda başqa vlog olacaq, Jey. Nə deyim?
izləməyə davam eləsinlər. Qabağı da maraqlı. Videolar olacaq. Videolar. Belə dostlar, indi biz artıq gedirik evə, gedim Orxanı qoyum evə, oradan da gedim evimizə, saat 03:24-dür, 4-ün yarısıdır, paçı duru 4-ün yarısıdır. Bir videonun da sonuna gəldik, gələn videoda görüşənə dək, hələlik, sağ olun.